Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ege dənizində 4.5 bal gücündə zəlzələ baş verib. Bu barədə Türkiyə Daxili İşlər Nazirliyinin nəzdindəki Fövqəladə Halların İdarə Olunması Agentliyindən bildirilib. Yeraltı təkanlar Türkiyənin Muğla vilayətinin Datça rayonunun sahillərinə yaxın ərazidə meydana gəlib. Ocağı dənizin 3.2 kilometr dərinliyində olan zəlzələ ətraf bölgələrdə də hiss edilib. Dağıntı və xəsarət alanlarla bağlı hələ ki məlumat yoxdur.